Salam əziz izləyicilərim. 2021-ci ilin iyun ayının 1-nə olan üzər haqqında günlük proqnozlarımı nəzərinizə çatdırmaq istəyirəm. Əvvəlcə bir məlumatda xatırladım ki, YouTube kanalında üzər haqqında həm aylıq proqnozları, həm həftəlik proqnozları, həm də günlük proqnozları yayımlayıram. Kanalıma abunə olub digər proqnozları da izləyə bilərsiniz. İndi isə keçək proqnozlarımıza. Beləliklə, Qoç bürcü. Bugün yeni işlərə başlamaq üçün əla günlərdən biridir. Səhər saatlarında bir qədər maliyyə məsələləri ilə məşğul ola bilərsiniz, ancaq maliyyə məsələləriniz uğurla alınacaq. Səhər saatlarında özünüzü bir qədər narahat da hiss edə bilərsiniz, bunu çox da diqqətə almasanız daha yaxşı olar. Çünki elə də ağır bir şey olmayacaq. Günorta saatlarında isə yeni iş təklifləri alsanız bunları rədd edin. Çünki öz planlarınız üzərində işləsəniz daha çox uğur qazanarsınız. Günün ikinci yarısında yorucu işlərlə məşğul olsanız da sonda zəhmətinizin bəhrəsini görəcəksiniz. Axşam saatlarında isə öz ideyalarınızı həyata keçirməyə və yeni ideyalar qurmağa çalışın. Boğa bürcü. Boğalar üçün bugün maddi problemlərlə məşğul olacaqları bir gündür. Günün birinci yarısında daha çox maddi problemlərin ardınca qaçacaqsınız. Ancaq özünüzü nə qədər yorsanız da, maddi problemlərinizin bugün həll olmayacağı görünür. Günün ikinci yarısında axşama doğru ola bilsin ki, maddi məsələlər üçün başqa məkanlara və kimlərəsə borc üçün üz tuta biləsiniz. Gecə saatlarında növbəti günlərinizin maddi gedişlərini planlaşdırsanız daha yaxşı olar. Əkizlər bürcü. Əkizlər üçün bugün səyahətlər və alış-verişlər üçün uğurlu günlərdən biridir. Səhər saatlarında maddi xərclərinizin çoxalacağı görünür. Alış-verişlərinizdə maddi gedişlərinizə diqqət etməlisiniz ki, günün sonunda pulsuz qalmayasınız. Çalışın ki, səhər saatlarında alış-verişləri edərkən maddi məsələlərdə aldanmayasınız. Gün ortaya doğru isə öz ideyalarınızı həyata keçirməyə çalışın. Gecə saatlarında isə çox da işləyib özünüzü yormamağa çalışın. Ümumiyyətlə, gecə saatlarını istirahətə ayırsanız daha yaxşı olar. Xərçəng bürcü. Xərçənglər bugün yeni ideyalarını həyata keçirə bilərlər. Səhər saatlarından başlayaraq gün boyu səhhətinizdə müəyyən qədər narahatlıq da hiss edəcəksiniz. Ancaq bunları nəzərə almamağa çalışın. Sadəcə günün birinci yarısında istirahət edin ki, səhhətiniz daha da pisləşməsin. Günün ikinci yarısından başlayaraq isə yorucu işlərlə məşğul ola bilərsiniz. Həvəslə işləyin ki, günün sonunda zəhmətinizin bəhrəsini görəsiniz. Gecə saatlarında isə daha çox sağlamlığınıza diqqət yetirin. Şir bürcü. Şirlər bugün karyeralarında yeni addımlar ata bilərlər. Səhər saatlarında səhhətinizdə bir qədər narahatlıq hiss etsəniz də bunu ciddiyə almayın. Çalışın ki, səhər saatlarında yeni iş təklifləri alsanız həm işlərə başlayasınız, həm də bugün işlər üçün uzaq məkanlara üz tuta bilərsiniz. Ancaq çalışın ki, günün ikinci yarısında çox da işlə məşğul olub özünüzü yormayasınız. Axşam üstü və gecə saatlarını isə qonaqlıqda və hansısa bir tədbirdə keçirə bilərsiniz. Qız bürcü. Qızlar üçün bugün mübahisələr və münaqişələrlə dolu bir gün olacaq. Səhər saatlarından özünüzü bir qədər narahat hiss edə bilərsiniz. Özünüzü əsəbi və yorğun hiss edəcəksiniz. Ancaq çalışın ki, əsəbinizi ətrafda olan insanlarla aranızdakı münasibətə yansıtmayasınız. Səhər saatlarında yeni iş təklifləri alsanız, həmin təkliflərə də cavab verin. Çünki bu sizin daha çox maddi problemlərə gətirib çıxarda bilər. Maddi xərcləriniz çoxala bilər, sonda isə bunun nəticəsini görməmiş qalarsınız. Axşam saatlarına doğru səhhətinizdə bir qədər də ağırlaşma hiss edə bilərsiniz. Axşam saatlarında isə gələcək işləriniz üçün yeni ideyalar qurmağa çalışın ki, həmişəkindən daha fərqli şəkildə işlərinizi yürüdə biləsiniz. Tərəzi bürcü. Tərəzlər üçün bugün yorucu və məhsuldar günlərdən biri olacaq. Elə səhər saatlarından başlayaraq, axşam saatlarına qədər yorucu işlə məşğul olacağınız görünür. Bu yorğunluq sizdə səhhətinizdə bir qədər narahatlıq da yarada bilər, ancaq işlərinizi həvəslə görməlisiniz ki, günün sonunda zəhmətinizin bəhrəsini görəsiniz.
Ancaq axşam da gec saatlara qədər çox da işləyib özünüzü yormamağa çalışın. Axşam üstündən başlayaraq axşam və gecə saatlarını isə istirahət etməyə çalışın. Əqrəb bürcü. Əqrəblər bu gün kariyer alanında yeni addımlar ata bilərlər. Səhər saatlarından yorucu işlərlə məşğul ola bilərsiniz. Ümumiyyətlə günün birinci yarısını tamamilə işə ayıracağınız görünür. Günün ikinci yarısında isə çox da işləyib özünüzü yormamağa çalışın. Ümumiyyətlə günün ikinci yarısını bütövlüklə istirahətə ayırsanız daha yaxşı olar. İstirahətinizi də çalışın ki, sevdiyiniz insanlarla və doğmalarınızla birlikdə keçirəsiniz. Bugün sevdiyiniz insanlara nə qədər çox vaxt ayırsanız, gününüz də və əhvalınız da bir o qədər xoş olacaq. Oxatan bürcü. Ümumiyyətlə, bugün oxatanlar üçün mənasız və faydasız günlərdən biri olacaq. Səhər saatlarında yorucu işlərlə məşğul ola bilərsiniz, ancaq bu işlərin o qədər də faydası olmayacaq. Gün ortaya doğru isə başqa məkanlara üz tuta bilərsiniz. Əgər bu səfərləriniz işlə bağlıdırsa, getməyə dəyməz. Çünki bugün iş üçün uğurlu gün deyil. Əgər vaxtınızı və səfərlərinizi istirahət üçün ayırmışsınızsa, bu daha çox uğurlu ola bilər. Günün ikinci yarısında da özünüzü çox da yormağa çalışmayın. Gecə saatlarında isə səhhətinizdə bir qədər ağırlaşmalar hiss ola bilər və özünüzü pis hiss edə bilərsiniz. Daha çox gecə saatlarında səhhətinizə diqqət edin. Oğlaq bürcü. Oğlaqlar üçün bugün yorucu və məhsuldar günlərdən biri olacaq. Elə səhər saatlarından başlayaraq ta axşam saatlarına qədər yorucu işlə məşğul olacaqsınız. Ancaq həvəslə işləsəniz, bugün olmasa da növbəti günlərdə zəhmətinizin bəhrəsini görəcəksiniz. Gecə saatlarında isə konkret olaraq istirahətə vaxt ayırmalısınız. Onsuz ki, bugün çox işləmişsiniz və özünüzü də çox yormuşsunuz. Dolça bürcü. Dolçalar bugün daha çox səhhətlərinə diqqət yetirməlidirlər. Səhər saatlarından başlayaraq yorucu işlərlə məşğul olmamağa çalışın. Ancaq səhər saatlarında öz ideyalarınızı həyata keçirə bilərsiniz. Çalışın ki, işlərinizi fiziki şəkildə yox, ideyalar şəklində görəsiniz. Yəni, bugün daha çox özünüzü yormaqdan çəkinin. Axşam saatlarında isə çalışın ki, sevdiyiniz insanlara daha çox vaxt ayırasınız və onların sizə qarşı olan diqqətsizliyindən kiləylənməyəsiniz. Əgər bu cür davranasız olsanız, sevdiyiniz insanlarla aranızda mübahisələr yarana bilər və bu sizi daha çox gözdən sala bilər. Gecə saatlarında isə özünüzü daha çox narahat hiss edəcəksiniz. Balıqlar bürcü. Ümumiyyətlə, balıqlar bugün daha çox aldanmamağa çalışsınlar. Elə səhər saatlarından sizə hansısa təklifləri verib sizi aldatmağa çalışa bilərlər. Çalışın ki, həmin insanlarla mübahisələriniz də yaranmasın. Sadəcə həmin təklifləri rədd etsəniz daha yaxşı olar. Günortadan sonra günün ikinci yarısına doğru maddi məsələlərlə məşğul olsanız daha çox uğur qazana bilərsiniz. Gecə saatlarında isə gəzintiyə çıxsanız, bu sizdə xoş ovqat yaradar. Əziz izləyicilərim, bugünlük bürclər haqqında olan proqnozlarım bu qədər. YouTube kanalıma abunə olub, digər proqnozları da izləyə bilərsiniz. Kanala abunə olarkən zıngır işarəsini vurmağı unutmayın ki, növbəti videolar yüklənərkən xəbərdar olasınız.